Pasiyentimiz bizə Amerika Birləşmiş Ştatlarında, hansı ştatda yaşayırsan? Texas ştatı. Texas? Texas. Texas. Tam total kolonoskopiya narkozsuz icra edirik. Özü də gülür, amma üzün görüntüləri bağlayarıq. Artıq sonudur. Mən istərdim ki, bu qardaşımız bizə Amerika səhiyyəsi ilə Azərbaycan səhiyyəsini müqayisə etsin. Bizə hamımıza maraqlıdır. Çox sağ olun həkim qəbul elədiyiniz üçün. Ümumiyyətlə orada həkimə düşməyin çətinliyini nəzərə alaraq və Anar doktorun profilini bir müddət gizləyirdim. Və qəbulun asanlığını həm də münasib qiyməti olduğunu nəzərə alaraq birbaşa oradan bura səfərimi planladım. Sağ olsun ki, qəbul elədi və hər bir şey asan şəkildə, ağrısız şəkildə həyata keçirilir. Və çox mehriban və dostpərvərdir. Ona görə də təşəkkür edirəm həkimə. Amerikan həkimləri belə mehribandırmı? Səmimidirlərmi? Heç də elə deyillər. Deyil. Və qəbula düşmək də dediyim kimi kifayət qədər çətindir və uzun müddət davam eləyir. Belə deyək də, Azərbaycan həkimi daha konkretdir. Elədir ki var. Nə var? Ani olaraq deyər, ani olaraq müdaxilə eləyər. Düz deyirəm? Elədir ki var, bəli, bəli. Amerika səhiyyəsində tutaq ki, xəstə önə düşmək istəyirsə, tez randevu almaq istəyir, onda nə etməlidir və hansı durumda olmalıdır? Bu kifayət qədər böyük məbləğdən söhbət gedir artıq elə halda. Çünki və məbləği deyərkən təcili tibbi yardıma getməlisən. Təcili tibbi yardımda ən azından 10.000 dollar üzərində bir məbləğdən söhbət 10.000 gedir. Dolların üzərində. Adi bir həkimə getmək və müayinənin keçirilməsi. Bəli, əgər qısa zamanda bu müayinəni həyata keçirmək istəyirsənsə, elə bir məbləğdən söhbət gedir. Müayinə sona çatdı. Çox sağ olun. Həqiqətən də yanında gördüyünüz kimi narkozsuz, pasiyentimiz özü də danışır. Bəzən suallar ola bilər ki, necə olur bu müayinə ağrı olmadan tam şəkildə. Yəni, tam şəkildə müayinə də icra olundu. Nə də problemlərini də araşdırarıq. Araşdırdıq daha doğrusu və müalicəni də verərik. İnşallah da gedərsən Texas ştatında fəaliyyətinə davam edərsən. Təşəkkürlər, doktor.